Əfv komissiyası məhkum edilmiş bir sıra şəxslərin əfv olunması müraciətlərinin qəbulunu yekunlaşdırıb. Ümumilikdə 1000-dən artıq müraciət qeydə alınıb. Bəli, müraciətlərə baxılması prosesi artıq yekunlaşıb. Qərarlar qəbul edilib, tövsiyə xarakterli qərarlar qəbul edilib və cənab prezidentə təqdim olunub və ölkə başçı tərəfindən artıq qəti qərar qəbul olunacaq hökmlər əfv olunmaz. Müraciətlərin xarakterinə baxsaq görərik ki, çox müxtəlif müraciətlər, çox müxtəlif cinayətləri etmiş barəsində məhkəmənin qanuni qüvvəyə minmiş hökmləri olan məhkumlar tərəfindən müraciətlər var. Azərbaycan Respublikası Cinayət Məcəlləsində müxtəlif fəsillərinə aid maddələr var Cinayət Məcəlləsində. O maddələr demək olar ki, əksəriyyəti ilə bağlı müraciət edilmişdir cənab prezident əfv üçün. Həm iqtisadi xarakterli cinayətlərlə bağlı, mülkiyyət əleyhinə iqtisadi xarakterli cinayətlər özləri də bir neçə, belə deyək ki, alt bölmələrə aiddir. Mülkiyyət əleyhinə olan cinayətlərlə bağlı olmuşdur. Eyni zamanda səhət və sağlamlıq əleyhinə olan cinayətlər, yəni xəsarət yetirmə, adam öldürmə ilə bağlı məsələlər, idarəçilik əleyhinə olan cinayətlərlə bağlı müraciətlər vardır. Hərbiçilərin etdiyi cinayətlərlə bağlı müraciətlər vardır. Yəni bu nəqliyyat vasitələrinin idarə edilməsi qaydalarının pozulması ilə bağlı müraciətlər vardır. Narkotik maddələrin qanunsuz dövriyyəsi ilə bağlı müraciətlər vardır. Və yəni çox müxtəlif xarakterli cinayətlərə görə məhkum edilmiş şəxslərin müraciətlərinə baxıldı. Müraciətlər, söylədiyim ki, 1000-dən artıqdır. Artıq biz 10 iclas keçirdik. 10 iclas, artıq bir aydan artıq müddətdir ki, bu iclaslar davam edir. Həftədə bəzən 2-3 dəfə olurdu müraciət baxılma, iclasların keçilməsi. Və əgər üst-üstə baxsaq görək ki, artıq bir 35 saata qədər iclasların ümumi müddəti olur. Tarixə bir nəzər salsaq, görərək ki, həbslər ancamlarında hər zaman müxtəlif ölkələrin vətəndaşı olan şəxslərin dəfə olunması vardır. İndi bu il artıq kimlər müraciət edir, hansı kateqoriyadan? Yenə də onlar arasında müxtəlif kateqoriyadan cinayət etmiş şəxslər vardır. İndi hansı bağışlanacaq, hansı bağışlanmayacaq, bu artıq cənab prezidentin gəldiyi qənaətlərdən qənaət olacaqdır. Yəni. Xatırladaq ki, prezident tərəfindən sonuncu ümumi əfv sərəncamı 2019-cu ildə Novruz bayramı ərəfəsində olub. Ötən il isə pandemiya ilə əlaqədar yaşı 65-dən yuxarı risk qrupuna aid bəzi məhkumların cəza çəkmədən azad olunması ilə bağlı prezident İlham Əliyev tərəfindən sərəncam imzalanmışdı.